Ümumi təhsil müəssisələrinin 2021-2022-ci dərs ili üçün tədris planları təsdiq olunub. Təhsil naziri Emin Əmrullayev bu barədə əmr imzalayıb. Əmrə əsasən tədris Azərbaycan dilində və digər dillərdə aparılan azsaylı xalqların dilləri öyrədilən ümumi təhsil müəssisələrinin 2021-2022-ci dərs ili üçün tədris planlarına dair qeydlər təsdiq edilib. Azərbaycanda növbəti tədris ili üçün tətil günləri də açıqlanıb. Ümumi təhsil müəssisələrində dərs məşğəlləri sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatacaq. Tədris 2 yarım ilə bölünür. Birinci yarım il 15 sentyabr, 26 yanvar, ikinci yarım il isə 1 fevral, 14 iyun müəyyən edilir. Tədris il ərzində müəyyən edilən tətillərə gəldikdə isə 5 gün payız tətili, 5 gün qış tətili. İbtidai siniflər üçün isə 5 günlük əlavə yaz tətili olacaq.